Naxoşlayanda dərmanlar dərdimizə əlac olmursa ilk yada düşən təcili tibbi yardım olur. Xəstəyə vaxtında və peşəkar tibbi yardım göstərmək lazım gələrsə onu bir göz qırpımında xəstəxanaya çatdırmaq Hippokrat andı içən həkimlərimizin vəzifə və vicdan borcudur. Bəzi hallarda isə hər saniyə həlledici ola bilər. Belə halda həkimin xəstənin imdadına vaxtında çatmaması insan həyatı bahasına başa gələ bilər. Biri lap ölüm ayağında olsaydı, Allah eləməmiş kimi, lap çətin vəziyyətdə olardısa, bəs onda nə olardı, vəziyyət nə olardı, onda ölüb gedəcəkdi də. Abşeron rayonunun Masazır qəsəbəsində yaşayan Arif Həsənov gecə saatlarında övladının sancısı səbəbindən təcili tibbi yardıma müraciət edib. Deyir, dəfələrlə zəng eləməsinə baxmayaraq, təcili tibbi yardım gəlib çıxmaq bilməyib. Vətəndaş təkcə gecikmədən yox, eyni zamanda zənglərə gec cavab verilməsindən də narazıdır. Deməli, zəng vurdum, bir neçisi var zəng eləyəndən sonra, bir 15 dəfədən sonra bir tər düşdüm. Danışdı, dedilər, briqada Masazırdadır, inşallah orada işlərini yekunlaşdıran kimi gələrlər. Yarım saat keçdi, bir saat keçdi, bir saatdan sonra yenə zəng vurdum. Dedilər ki, briqada yenə Masazırdadır, çağırış çoxdur, maşın azdır. 3 saat tamamında mənə zəng elədi, təcili yardımın sürücüsü, hə, dedi biz burada. Məsələ ilə bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyindən bildirildi ki, paytaxt ərazisində ümumilikdə 140-a yaxın briqada fəaliyyət göstərir. Onlar əsasən 18-20 dəqiqə müddətində qeyd olunan əraziyə çatırlar. Briqadalar çıxdığı anda da qeydiyyat, elektron qeydiyyat aparılır, tabloda yazılır, çatma müddətdə yazılır. Yəni bu kimi hallar son vaxtlar müşahidə olunmayıb, yəni çox şikayətlər olsun, gecikmə halları olsun. Bəzi hallarda olur o pik vaxtı, işdən çıxma vaxtı, təcili yardım 2 dəqiqə, 3 dəqiqə gecikmə halları ola bilər. O da dünyanın hər yerində mövcud ola bilər öyle bir şey. Şikayətçi Arif Həsənov müraciəti gecə saatlarında eləyir. Həmin vaxt isə nə tıxacın pik vaxtıdır, nə də işdən çıxma saatı. Avtomobil məsələsinə gəlincə isə təbibdən bildirdilər ki, təcili tibbi yardım üçün Bakıya son ildə 30-dan çox yeni avtomobil gətirilib. Əgər yetərli personal və texnika varsa, o zaman hələ də müşahidə olunan gecikmələrin səbəbi nədir? Xanlar Əlizadə, İbrahim Yusifli, Rüfət Əliyev, İTV Xəbər.